Akşamınız xeyir, hörmətli tamaşaçılar. İctimai televiziyanın xəbərlər xidməti efirdə öz işini davam etdirir. Studiyada Ceyhun Əlidir. Əvvəlcə anonslar. Ermənistan dövləti etnik zəmində zorakı çağırışlar edən qruplaşmalar və fərdi şəxslərə qarşı təcili tədbirlər görməlidir. Bu, Haqa Məhkəməsinin qərarıdır. Azərbaycan ordusunun Kəlbəcər rayonu istiqamətindəki mövqələri intensiv atəşə tutulduğu Müdafiə Nazirliyi açıqlama yaydı. Şəhid ailəsinin yanında olmaq, qazilərlə sabaha addımlamaq. Yaşat fondu bir yaşını qeyd edir. Bakıda koronavirus xəstəsi olan ana süni aparata qoşularaq 28 həftəlik uşaq dünyaya gətirdi. İndi isə bu və digər xəbərlər barədə daha ətraflı. Bugün saat 14:35-dən 15:30-adək Ermənistan Silahlı Qüvvələrinin bölmələri Basarkeçər rayonunun Yuxarı Şorcaya yaşayış məntəqəsində yerləşən mövqələrindən Kəlbəcər rayonunun Zəylik yaşayış məntəqəsində yerləşən Azərbaycan ordusunun mövqələrinə atıcı silahlardan istifadə etməklə heç bir səbəb olmadan intensiv atəşə tutub. Qarşı tərəfin susturulması məqsədi ilə Azərbaycan ordusunun bölmələri tərəfindən adekvat cavab tədbirləri görülüb. Azərbaycan ordusunun şəxsi heyəti və texnika baxımından itkisi yoxdur. Əməliyyat şəraiti bölmələrimizin tam nəzarəti altındadır. Beynəlxalq Ədalət Məhkəməsinin Azərbaycanın Ermənistana qarşı iddiasını təmin etməsi, Ermənistanın iddialarını isə əsassız hesab etməsi artıq faktdır. Məhkəmənin qərarına əsasən, Ermənistan dövləti ölkəsində etnik zəmində zorakı çağırışlar edən qruplaşmalar və fərdi şəxslərə qarşı təcili tədbirlər görməlidir. Bu, Haqa Məhkəməsinin qərarıdır. Ermənistanın vurduğu ziyanlar və etnik ayrı seçkiliyin təbliği ilə bağlı cinayətləri. Beynəlxalq Ədalət Məhkəməsi Azərbaycanın iddiası əsasında qərar verdi. İrqi ayrı seçkiliyin bütün formalarının ləğv edilməsi haqqında beynəlxalq konvensiyanı pozan Ermənistan bu dəfə ədalətdən yayına bilmədi. Beynəlxalq Ədalət Məhkəməsi Azərbaycanın iddiasını təmin edərək Ermənistanı təcili tədbirlər görməyə çağırdı. Məhkəmə aşağıdakı müvəqqəti tədbirləri göstərir. 1. Yekdilliklə Ermənistan Respublikası irqi ayrı seçkiliyin bütün formalarının ləğv edilməsi haqqında beynəlxalq konvensiyadan irəli gələn öhdəliklərinə uyğun olaraq irqi ədavətin qızışdırılmasının və təşviqinin qarşısını almaq üçün bütün zəruri tədbirləri görməlidir. 2. Yekdilliklə hər iki tərəf məhkəmə qarşısında mübahisəni ağırlaşdıran və ya uzada bilən və ya həllini çətinləşdirən hər hansı hərəkətdən çəkinməlidir. Ermənistan da öz növbəsində Azərbaycana qarşı iddia qaldırmışdı. İrəvan hüquqşünasları müharibə məhbuslarının dərhal geri qaytarılmasını, hərbi qənimətlər parkının bağlanmasını, eyni zamanda Azərbaycan tərəfindən müharibə cinayətlərinin araşdırılmasını tələb edirdi. Beynəlxalq Ədalət Məhkəməsi isə Ermənistanın bütün iddialarının əsasız olduğuna dair qərar verdi. Yəni, Azərbaycana qarşı heç bir iddia təmin edilmədi. Azərbaycanın bu ilkin mərhələdə başqa bir uğuru Ermənistan ərazisində hərbiləşdirmiş qruplar tərəfindən Azərbaycana və azərbaycanlılara qarşı nifrət nitqi, zorakı və revanşist çağırışlar edən qanunsuz dəstələrin məsuliyyətə cəlb edilməsi ilə bağlı məhkəmənin verdiyi qərardır. Dinləmələr zamanı tərəfimizdən Ermənistan hökumətinin bu qrupların üzvlərini nəinki məsuliyyətə cəlb edilməməsi Ermənistanda, həmin qrupların fəaliyyətini təqdir edilməsi, onlara rəsmi dəstək göstərilməsi ilə bağlı faktlar məhkəməyə təqdim edildi. Nəticədə məhkəmə bu sübutları ciddi dəyərləndirərək, nəinki konkret bu təşkilatların, ümumilikdə Ermənistan ərazisində fəaliyyət göstərən və azərbaycanlılara qarşı etnik nifrət siyasətini təbliğ edən bütün fərdlərin və təşkilatların fəaliyyətinin qarşısını alması ilə bağlı Ermənistan üzərinə bir mənalı öhdəlik qoydu. Ermənistanın məğlubiyyəti Beynəlxalq Ədalət Məhkəməsində də davam etdi. Məhkəmə verdiyi qərarlarla Ermənistanın cinayətkar olduğunu təsdiqlədi. Arzu Xəlilova, İTV Xəbər. Yaşat fondu bir yaşını qeyd edir. Ötən bir il ərzində fondun dəstəyi ilə şəhid ailələri və qazilərimizə göstərilən dəstək nəticəsində neçə ailə ümidlə sabaha inam hissi ilə yaşayıb. Bir il ərzində fondun hesabında toplanan 65 milyon manata dək vəsaitin 50 milyon manata yaxın hissəsi şəhid ailələrinə rifahı və qazilərimizin sağlamlığı üçün sərf edilib. Qələbəni bizə yaşadanları yaşat. Düz bir il öncə, 2-ci Qarabağ müharibəsindəki zəfərdən sonra bu şüar altında yaradılan yaşat fonduna indiyə dək 65 milyon manat iadə olunub. Vəsait əsasən şəhid ailələrinin və qazilərin məişət şəraitinin yaxşılaşdırılması, təhsil,
peşə hazırlığı və yaradıcı potensial, müalicə və psixoloji dəstəyinə yönəldilir. Azərbaycanın ilk şəhidindən son şəhidinə qədər, ilk müharibə əlilindən son müharibə əlilinə qədər bu kateqoriyada olan vətəndaşlarımız yararlana bilərlər, o şəhidlərimizin ailə üzvləri yararlana bilərlər və bu proses yubanmıyor, bu proses devam edir. Birbaşa maddi yardımın göstərilməsiyle yanaşı, bugüne kadar 40 şehidin ailə üzvü ve 15 qazi asan xidmətdə işlə təmin olunub. Ümumilikdə isə 1300-ədək şehid ailə üzvü ve qazi məşğulluq marafonu çərçivəsində işlə təmin edilib. 11 min şəxsin 15 mindən 16 minə yaxın problemini Yaşat Fondu bu bir il ərzində həll edibdir ve bu proses devam edir. Türkiye'den, İsrail'den həkim qrupları bura getirildi, ağır yaralılarımız müayene edildi. Buradan rehabilitasiya ve diğer əməliyyatlar için 150'den çok ağır yaralımız Türkiye'ye gönderildi Yaşat Fondu xəttiyle. Onların artık büyük ismi sağalarak vətənə geri qayıdıbdır. Fondun fəaliyyəti bununla məhdudlaşmır. Belə ki, vətən müharibəsindən sonra 35 min şəxsə ümumilikdə 41 min müxtəlif xidmət göstərilib. 20 min şəhid ailəsi üzvünə sosial ödəniş təyin edilib. 10202 şəxsə 20341 sosial ödəniş təyin edildi. Bunun böyük hissəsi şəhid hərbi qulluqçuların ailə üzvləridir. 7716 nəfərə 15344 ödəniş təyin olundu. Eyni zamanda yaralılarımız, əlilliyi olan şəxslər əhatə olundu. Eyni zamanda mülki şəhidlərimizin ailə üzvləri də əhatə olundu. Təkcə cari il ərzində şəhid ailələrinə, müharibə əlillərinə 2600-ə yaxın mənzil təqdim edilibdir. Təhsil millətin gələcəyidir. Məhz buna görə şəhid ailələrinin övladlarının Türkiyədə təhsil almaları üçün xüsusi proqram hazırlanıb. Onlar növbəti ildən qardaş ölkədə təhsil ala biləcəklər. İrəvanda yaxınlarının itkin və əsir düşdüyünü iddia edən şəxslər parlament binası qarşısında aksiyaları davam etdirir. Etirazçılar hərbi əsirləri fərari adlandıran parlamentin spikerindən işlətdiyi ifadələrə aydınlıq gətirməsini tələb ediblər. Baqramyan prospektini bağlayan narazı kütləni polis güc yolu ilə dağıtmağa çalışıb, nəticədə ixtişaşı yaranıb, saxlanılanlar var. Birleşmiş Ştatlar Prezidenti Joe Biden ile Rusya Prezidenti Vladimir Putin arasında video konferans formatında baş tutan ve 2 saat devam eden görüşte esas müzakirə mövzusu Ukrayna münaqişəsi ve Rusya Birleşmiş Ştatlar ikitərəfli münasibetlerinin hazırki vəziyyəti olub. Washington Moskvadan Ukrayna ile bağlı siyasetinden el çekmeyi, Moskva ise Washington'dan NATO'nun Rusya sərhədlərinə doğru irəliləməsinin qarşısını almaq üçün hüquqi zəmanət tələb edib. Rusya ve Qərbin qarşılıqlı tələblərinin təmin olunması ne derecede realdır? İTV xəbərin Moskva ve Washington'daki büro əməkdaşlarının reportajına təqdim edirik. Amerika Birleşmiş Ştatları Prezidenti Joe Biden Rusya hərbi qüvvələrinin Ukrayna sərhədləri yaxınlığında toplanması ilə bağlı narahatlığını dilə gətirib. Ağ Ev rəhbəri açıq şəkildə deyib ki, hərbi eskalasiya olacağı təqdirdə onlar Rusiyaya qarşı sərt cavab tədbirləri görəcəklər. Prezident Biden Putinə açıq şəkildə deyib ki, əgər Rusiya gələcəkdə Ukraynanı işğal edərsə, Birleşmiş Ştatlar və Avropalı müttəfiqlərimiz iqtisadi sanksiyalarla cavab verəcəklər. Siyasiler defalarla Biden'ın Putin'le görüş isteğini ülkesinin müharibə deyil, sülh tərəfdarı olmasıyla əlaqələndirirlər. Lakin Amerika Ukrayna məsələsinə değişmez mövqeyini koruyor. Belə ki, görüşə qədər Amerika rəsmləri Ukrayna ile bağlı kifayət qədər Rusiyaya açıq mesajlar ünvanlayıb. Kremlin'den liderlerin görüşünün açık ve işgüzar keçdiyini beyan ettiler. Vladimir Putin Rusya koşunlarının Ukrayna'ya tehlike yaratması ile razı olmadığını bildirerek NATO'nu Ukrayna arazisini mənimsəməkde günahlandırıb. Rusyalı ekspertlerin fikrince ise Putin-Biden görüşünden hansısa irerleyiş gözlemek ümidi sıfıra beraber idi. ABŞ göstermek istiyor ki, Biden Putin'le danışıqlar aparmaq ve onun karşısında talepler koymak yüzünde olan siyasi liderdir. Rusya ise diyalog tarafları olduğunu göstererek ABŞ'ın yarattığı gerginliği hiç olmasa biraz azaltmış oldu. Bu görüşten sonra Pentagon'un büdcə layihəsində nəzərdə tutulan Şimal Axını 2 layihəsinə və Rusiya vətəndaşlarına qarşı sanksiyalar aradan götürüldü. Bu faktın özü münasibətlərdə ilk yumuşalmadır.
Rəsmi Moskva hesab edir ki, Ukraynanın NATO'ya daxil olması və Şimal Alyansının Rusiya sərhədlərinə doğru genişlənməsi Kreml üçün qırmızı xəttdir. Bu xəttin keçilməsi isə geri dönüşü olmayan dalandır. Kremlində hesab edirlər ki, baş verən gərginliklərlə bağlı bütün məsuliyyəti Rusiyanın Çinlərinə yükləmək olmaz. Çünki Rusiyanın sərhədlərində hərbi potensialını gücləndirən məhz NATO'dur. Ona görə də rəsmi Moskva Amerika Birləşmiş Ştatlarından NATO'nun şərqə doğru genişlənməsini istisna edən etibarlı və hüquqi cəhətdən təsdiq olunmuş zəmanət tələb edir. Vaşinqtonun rəsmi Moskvanın bu tələbini nə qədər yerinə yetirib yetirməyəcəyi isə sual altındadır. Fərid Əkbərov, Aytan Məmmədova, İTV Xəbər, Moskva, Vaşinqton. Hindistan Müdafiə Nazirliyinin baş qərargah rəisi Bipin Ravat Rusiya istehsalı olan Mi-17 və 5 markalı helikopter qəzasında həlak olub. Hindistanın Müdafiə Naziri Rajnath Singh bununla bağlı açıqlama yayıb. Nazir qəza zamanı baş qərargah rəisinin həyat yoldaşı və daha 11 hərbiçinin öldüyünü də qeyd edib. Buraxılışımız davam edir. Azərbaycanda koronavirusa 1210 yeni yoluxma faktı qeyd alınıb, 1853 nəfər müalicə olunaraq sağalıb, analiz nümunələri müsbət çıxan 15 nəfər vəfat edib. Son sutkada koronavirus əleyhinə 33245 vaksin vurulub. Bir gündə birinci mərhələ üzrə vaksinasiya olanların sayı 3949, ikinci mərhələ üzrə vaksinasiya olanların sayı 3355, booster doz üzrə vaksinasiya olanların sayı isə 25941 nəfərdir. Bakıda koronavirus xəstəsi olan ana süni aparata qoşularaq 28 həftəlik uşaq dünyaya gətirib. Bir ay əvvəl kəskin ağrılaşma ilə müxtəlif xəstəxanalara müraciət edən xəstədən özəl klinikaların birində yüksək məbləğ tələb ediblər, lakin sonra qadının aktiv koronavirus xəstəsi olduğunu öyrəndikdə klinika bu əməliyyatı etməkdən imtina edib. Son anda xəstə kliniki tibbi mərkəzdə əməliyyata alınıb. Hazırda ana və yeni doğulan körpə qızı özünü yaxşı hiss edir. 28 həftəlik hamiləlik dövründə olan Gülnarə İsazadə COVID-19 infeksiyasına yoluxduğundan və vəziyyəti kəskin ağırlaşdığından kliniki tibbi mərkəzə yerləşdirilib. Ailə ilk öncə özəl xəstəxanaların birinə müraciət edib. Lakin klinikada ailədən yüksək məbləğdə depozit istənilib. Klinika ananın və körpənin vəziyyətini öyrəndikdən dərhal sonra xəstəni qəbul etməkdən imtina edib. Nəticədə ana süni nəfəs aparatına qoşulub və erkən doğuş əməliyyatına alınması qərar verilib. Biz yerləşdirildik bundan sonra Semaşka xəstəxanasına. Burada əməliyyat olundum, uşaq dünyaya gəldi. Özüm bura yerləşdiriləndə vəziyyətim çox ağır idi, şok vəziyyətində idim. SPAP aparatına qoşuluydum. Gördüm ki, burada vəziyyətim yaxşıya doğru gedir. Həm mənim, həm uşağın. Bu arada uşaq da dünyaya gələndə SPAP aparatına qoşulmuşdu. Ciyərləri işləmirdi. Sonra onu həkimlərin səyi nəticəsində çox sağ olsunlar. Aparata qoşdular, ciyərlərini açdılar dərmanlarına. Gördülər ki, vəziyyət çox pisdir. Xəstəmizə əməliyyat elədilər. Çünki anaya gələn 70% oksigenin 30% uşaq götürdü. Anada yəni vəziyyət çox pisləşirdi. Yəni, əməliyyat olunmaq söhbəti gələndə biz istədik ki, yəni, özəl xəstəxanaya köçürdük, yəni, orada olsun da, yəni, dövlət xəstəxanasında yəni, keyfiyyətli xidmət göstəriləcəyinə bu dərəcədə əmin deyildik. Körpə 3 gün süni nəfəs aparatına qoşulu qaldıqdan sonra digər həyatı vacibi olan SPAP aparatına qoşulub. Bu aparat vasitəsilə təxminən 8-10 gün müddətində onu süni nəfəslə təmin edərək həyatda saxlamağa çalışdılar və xoşbəxtlikdən bu dövrü də uşaq körpə çox yaxşı atlatdı və nəticədə bir qədər özünə gəldi və bu prosesi də uğurlu başa vurduğuna görə ona əlavə olaraq süni terapiya müalicəsi həyata keçirilir. Bu xərclərin heç biri ailə tərəfindən ödənilmədi, çünki bu da icbari tibbi sığorta tərəfindən qarşılanır. Həm ana, həm uşaq evə buraxılıb. Onların vəziyyəti ilə bağlı hər hansı bir təhlükə yoxdur. Rəksənə Nəzirova, İlqar Abdullayev, İTV Xəbər. Bir alimin vəfatı təkcə cəmiyyət üçün itki deyil, həm də elmin gələcəyi üçün təhlükədir. Azərbaycanın məşhur tarixçi alimi Milli Elmlər Akademiyasının Tarix İnstitutunun Azərbaycan Tarixi Coğrafiyası və Demografiyası Şöbəsinin müdiri, Milli Elmlər Akademiyasının müxbir üzümü Fəridə Məmmədova 85 yaşında dünyasını dəyişib.
Elmdə ilk dəfə Albaniyada xristiyanlığın erkən yayılması səbəblərini Alban kilsəsinin tarixini tədqiq edərək üzə çıxaran məhz tarixçi alim Fəridə Məmmədova olub. O 6 monografiya və 120 məqalənin müəllifidir. Fəridə xanımın Azərbaycan tarixində xidmətləri çox böyük əvəzsizdir. Ona görə ki, o son demək olar ki, 50 il ərzində ermənilərə, mənfur düşmənimiz ermənilərə qarşı öz elmi əsərləri ilə, eyni zamanda araşdırmaları ilə cavab vermiş ən sambalı alimlərimizdən biri idi. Əlbəttə ki, onun irsi bundan sonra da yaşayacaq. Fəridə Məmmədova görkəmli tarixçi olmaqla bərabər ailədə də mehriban ana, qayğıkeş nənə olub. Nənəm görkəmli tarixçi olub, Qafqaz şünas, Alban şünaslığın banisi. Mən şadam ki, mənim nənəm o günü gördü ki, bizim torpaqlarımız qayıtdı. Deyə bilərdim ki, istədiyinə çatdı. Bütün dünya üçün Fəridə Məmmədova böyük bir tarixçi olub, lakin bizim üçün bir nənə idi. Tarixçi alim tərifnamə Azərbaycan Respublikasının əməkdar elm xadimi, Qızıl Qələm mükafatına və Şöhrət ordeninə layiq görülüb. Ülviyə Kamran, Etibar Qurbanov, İTV Xəbər. Azərbaycanın görkəmli alimi, tarixçi etnoloq Aydın Balayev bugün 65 yaşında dünyasını dəyişib. Alimin vəfatı yalnız onun yaxınları ailəsi üçün deyil, Azərbaycan tarix elmi üçün böyük itkidir. Çünki məhz onun qələmindən çıxan monografiyalar Azərbaycan tarixinin ən əhəmiyyətli səhifələrini bizə təqdim edirdi. Gördüyünüz bu masa Azərbaycanın görkəmli tarixçisi, etnoloqa, bugün vəfat edən Aydın Balayevin iş masasıdır. Masanın üzərindəki iynələr, qələmlər, onun müəllifi olduğu onlarla kitabı məhz bu masada yazdığının bir sübutudur. Bir şeydə diqqət çəkmək istəyirəm. Masanın üzərində gördüyümüz dərmanlar, iynələr onun həyatının son günlərini necə ağır keçirdiyini göstərir. Görkəmli alimin elmi irsi ictimaiyyətə Azərbaycanın tarixi həqiqət səhifələrini açırdı. O da savaşırdı. Haqq savaşının elm cəhpəsində. Etnoloq son günlərində belə bu amalına sadiq qalaraq işini layiqincə yerinə yetirməyə çalışırdı. Aydın Balayevin həyat yoldaşı Nailə xanım bildirir ki, o, noyabrın 14-də yazmağa başladığı 3 kitabın hər birini bir həftədə tamamlayaraq çap üçün hazır etmişdi. Bütün bu kitabları nəşr edəcəm. Hətta birini düşünürəm ki, 40 mərasiminə qədər başa gətirir. Biri həmən o Azərbaycan Türkləri kitabıdır ki, o Rusça çıxmışdı, onu təzdən yeni xəbb. Redaktorda Azərbaycanca yazdı, bir o kitabdır, biri Axundovun haqqında kitabdır, onu da Azərbaycan dilində hazırladı, onu çap edəcəm. Bir də Azərbaycanska nasional düzün kitabı var idi, 96-cı ilə səhv etməz, onu çap eləmişdi, onu da yeni redaktorda Azərbaycan dilində hazırlayıb. Aydın Balayev Azərbaycan Milli Elmlər Akademiyasının Arxeologiya, Etnografiya və Antropologiya İnstitutunun əməkdaşı idi. Onunla birlikdə çalışan iş yoldaşları da bu xəbərin kədərini yaşayır. Aydın müəllim ki, insanlar elmdə tək-tək olur, tək-tək yaşanır. Bu akademiyanın həyatında olan alimlərin, möhtəbər alimlərin sırasında olan insan kimi Aydın müəllimin şəxsi keyfiyyətləri, elm əsərləri, düşüncələri həmişə bizim üçün örnək olub, dəyər olub. Elə insanlar var ki, onlar bu həyatdan cismən köçsə də, ruhən bizimlə qalır. Həyatda qazandıqları və miras buraxdıqları gələcək nəsil üçün irsə çevrilir. Görkəmli alim Aydın Balayevin simasında bu irs elm adlanır. Həqiqi elm. Fidan Şakir qızı İlqar Abdullayev, Orxan Qurbanov, İTV Xəbər. Allahdan elm xadimlərimizə rəhmət diləyirik. İTV Xəbər efirdədir. Paytaxtın bəzi küçələrində piyada təhlükəsliyinin təmin edilməsini nəzərdə tutan adacıqlar yaradılır. Amma bunu sürücülərin hüquqlarının pozulması ilə əlaqələndirənlər də var. Piyada adacıqlarının mahiyyəti nədir? Əməkdaşımız Elmira Seyfəddin qızı araşdırıb. Bəzi yollarda bu cür piyada adacıqları var. Eni həmin yolda piyada axınından asılı olaraq təxminən 1,8-2 metr olur. Əslində onlar piyada təhlükəsizliyini təmin etmək üçün yaradılır. Amma bəziləri bu fikirlə razı deyil və əksinə hərəkəti iflic etdiyini düşünür. Belə ki, nəqliyyat eksperti Eldəniz Cəfərov sosial şəbəkədə Ağa Nemətullah küçəsində salınan piyada adacığını tənqid edərək, bunu yolun daralması və nəticədə tıxacların yaranacağı ilə əlaqələndirib. Həmçinin avtomobil sahiblərinin hüquqlarının pozulmasını da qeyd edib. Bakı Nəqliyyat Agentliyi isə ekspertin fikirləri ilə razı deyil. Onların məqsədi ondan ibarətdir ki, 4 zolaqlı yollarda piyadalar yolu birbaşa keçməsinlər, xüsusən də nizamlanan piyada keçidlərində yolu birbaşa keçməsinlər və yolun ortasında dayanarkən daha təhlükəsiz şəkildə
digər istiqamətdən gələn nəqliyyat vasitələrini görə bilsinlər. Həm də dönən nəqliyyat vasitələrinin radiusunun kiçilməsinə səbəb olur ki, bu da onların daha asla sürətlə dönməsinə və yenə də qarşı tərəfdən yolu keçən piyadaların daha təhlükəsiz keçməsinə imkan verir. Görünür, qurum bu mövzuda vaxtında düzgün marifləndirmə aparmayıb. Belə piyada adacıqları Bakıda hələ 40-50 il öncə də mövcud olub. Sadəcə son dövrlər o qədər də istifadə edilməyib. Dünya təcrübəsində də piyada təhlükəsizliyinin bir elementi kimi populyardır. Belə ki, piyada qəzalarını azaltmaq üçün effektiv seçim kimi qəbul olunur. Xüsusən inkişaf etmiş dövlətlərdə, həmçinin də belə deyək, postsovet ölkələrdə artıq yəni bir xeyli müddətdir ki, istifadə olunur. Bakı şəhərində bunun ancaq ilk nümunələrini görə bilərik. Yolun daraldılması tıxaca səbəb olmamalıdır, çünki hərəkət zolaqlarının sayı eyni qalır. Yeganə effekt olacaq ki, sürət bir balaca aşağı düşməli olacaq. Onsuz da piyada keçidlərinin qabağında bu onların etməsi yəni o sürücülər hər bir sürücü üçün borcdur, yəni ki bu öhdəlikdir. Belə görünür, yolun daralması və tıxacların yaranması barədə sürücülərin narahatlığına heç bir əsas yoxdur. Əksinə, geniş yollar piyadalar üçün təhlükə yaradır. Qalır yeniliyi qəbul etmək və yol hərəkətində öhdəliklərimizi yaddan çıxarmamaq. Elmira Səfəddin qızı Sərxan Daşdəmirov, Rizvan Əkbərli, İTV xəbər. Azərbaycanın işğaldan azad edilmiş ərazilərində maliyyə bank sisteminin bərpası üzrə müzakirələrə başlanılıb və konkret təkliflər planı hazırlanıb. Belə ki, Qarabağda yeni innovativ ödəniş sistemləri üzərindən maliyyə bank sisteminin xidmətləri təşkil ediləcək. Bakıda nağdsız iqtisadiyyat etibarlı, təhlükəsiz və dayanıqlı mövzusunda keçirilən 5-ci beynəlxalq bankçılıq forumunda bu barədə məlumat verilib. Bu görüş çərçivəsində də iki məsələnin həm bank maliyyə xidmətlərinin təqdim edilməsini və eyni zamanda azad olmuş ərazilərə yeni investisiyaların cəlb edilməsi, azad olmuş ərazilərdə fəaliyyət göstərən və göstərəcək şirkətlərin, hüquqi vəzifəli şəxslərin üçün zəruri olan investisiyaların, bank xidmətlərinin, bank kreditlərinin və digər xidmətlərin göstərilməsi məsələsində geniş şəkildə müzakirə edəcəyik. Bu arada yeni kredit kampaniyası çərçivəsində Ekspres Bank müştərilərinə yeni ildən kreditlərini daha az ödəyərək gəlirlərinə qənaət etmə imkanı yaradır. Ekspres Bankla 2022-ci ildə siz də öz kredit faizlərinizi azalda bilərsiniz. Yeni kampaniyamız çərçivəsində əmək haqqı, iş yeri və vəzifəsindən asılı olmayaraq hər kəs illik cəmi 13,22% faizlə 30 min manata dək nəqd pul krediti əldə edə biləcək. Üstəlik kampaniya çərçivəsində kredit əldə edən müştərilərə balansında 10 min manata dək vəsait olan Expresso Standard, Gold, hətta Platinum kredit kartları hədiyə olaraq təqdim olunacaqdır. Qeyd edək ki, Ekspres Bankın xidmət şəbəkəsi 15 filialdan ibarətdir. Onlardan 8-i Bakıda, digər 7-si isə Sumqayıt, Gəncə, Mingəçevir, Bərdə, Qusar, Xaçmaz və Şirvan şəhərlərində yerləşir. Müştərilər krediti bankın istənilən filialına müraciət etməklə, hətta banka gəlmədən Ekspres Bankın rəsmi saytından, Ekspres 24 mobil tətbiq üzərindən və Ekspres Bankın rəsmi sosial şəbəkələri üzərindən onlayn formada sifariş edə bilərlər. Kampaniya haqqında və ya bankın digər xidmətlərinə dair əlavə suallarınız yaranarsa, 132 məlumat mərkəzinə zəng edə bilərsiniz. İdman xəbərlərinin vaxtıdır. Kənan Hakimov studiyadadır. Kənan, axşamınız xeyir. Hər vaxtınız xeyir, Ceyhun. Vaxt sizindir, uğurlar. Təşəkkür edirəm.